Portuqaliyalı futbol ulduzu Cristiano Ronaldo Juventus'u məhkəməyə verib. RTV xarici ki və istinadən xəbər verir ki, Səudiyyə Ərəbistanının Əl Nəsr klubunun hücumçusu keçmiş komandasını ona maaş verməməkdə ittiham edib. Bildirilib ki, koronavirus pandemiyası zamanı qarşılıqlı razılaşma əsasında futbolçunun maaşı dondurulub. İndi Ronaldo ona çatacaq 19 milyon 900 min avro məbləği tələb edir.